şahid olanların ə, əziz xatirələrini hər zaman dərin ehtiramla və hörmətlə anırıb və bu gün bax bu ə, ziyarət cəhə çevrilən baş şahid 2-ci təxrixi yabanı bütünlükdə Azərbaycan xalqı ziyarət edir. Şəhidlərimizə ə, ali hörmətinə dərəcəsində olduğunu bir daha nümayiş etdirirlər. Dilgicəp partiyası olaraq hər zaman ə, biz şəhid ailələrinin yanında olmuşuq. Onlara diqqət qayğı göstərmişik başda Milli Cəfə partiyasının sədri, hörmətli deputatımız Rəzəm Məmmədov olmaqla hər bir partiya üzvləri, bütün şəhid ailələrlə, qazilərlə maraqlanır, onların problemlərini çözülməsində yardımçı olurlar. Bir daha Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə Allahdan can sağlığı versin. Allah dövlətimizi qorusun. Sözlərimiz sizə təşəkkür edirəm. Guliyev tədrismaylı oğlumdur 32 kəndimlinin arazın sağ sahilidir. Mən Ali Guliyevin ataçiyam 752 yaşım. Mən fəxr edirəm ki, əli kimi oğlum olub bizim başucalığı gətirib, bizə şərəf gətirib, bizim xalqımızın başını ucəlib, namusumuzu, qeyrətimizi təmizliyib. Xocalı hədsənin hamı xalqımız hamısı yadındadır. Bu e, gün üzüncücün olmaqla yanaşı eyni zamanda qürurverici bir gündür. Üzündür ona görə ki öz ailəsindən, övladlarından, ata-anasından cim ayrı düşmüş şəhid və şahidə yetmiş. E, şəhid qardaşlarımızın e, həsrətindən kədərlənirik, lakin qürurvericidir ona görə ki biz qalib bir dövlətin, qalib bir xalqının şəhidlərini ziyarət edirik. Yelizavet partiyası olaraq bütün şəhidlərimizə Allahdan rəhmet diləyirik, bütün yaralılarımıza, qazilərimizə Allahdan şəfa arzu edirik. Məhəmməd Ələt oğlu Şəhid Cavadın memətinə ata sıyams. İkinci Qarabağ müharibətinin şəhidi, öz Qarabağ ordununun qəhramanıdır. Biz bu gün bura anım gününə yoxmuşuq. Bu anım günündə təbii ki, birinci Qarabağ şəhidlərinin, birinci Qarabağ döyüşçülərinin də böyük əməyi var və onlarla bağlı 44 günün mübarizədə şəhid olan şəhədlərimizə, onların da əməyi böyükdür. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Cəmi şəhidlərin hamısının burada əməyi var. bütün şəhidlərin, qazilərin, Allah onlara qarş, şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. 44 günün mübarizədə bizim ordumuzun zəfəri ilə, qələbəsi ilə başa çatdı. Bizim ordumuz, xalqımız, ali baş hörmətli prezidentimiz, ali baş komandan İlham Əliyev cənablarımızın Əsrafında sülh dövləşəri 44 günün müharibədə düşmənə ağır və sarsıcı zərbələr vurdu. Vətənr torpaqlarımızın azad olunmasında böyük şücaət və igidlik göstərdilər. Mənim oğlum Cavadə Nəymət də bu Qaraqabğ döyüşlərində böyük şücaət göstərərək Kəlbəcərin, Füzulün, Cəbrayılın, Xadrutun Xocaləndə məşərin alınmasında böyük qəhrəmanlıq göstərmişdir və o son günlərdə oktyabr 30-31-də şəhət ətrafında gedən döyüşlərdə Toplama meşəsində şəhid olmuşdur. Ölkə prezidentinin qərarı ilə o ölkə ölkənin ölkəmizin ən yüksək ordeni olan Qarabağ ordeni və Vətən uğurunda medallarına və digər medallarla təltif olunmuşdur. Ən əsası odur ki, ölkənin ən layiqli ordeni olan Qarabağ ordeni ilə təqdim olunmuşdur. Biz minnətdarımız bunu deyirik. Ölkə prezidentinə, Ali Baş Komandana. Sağ olsun. Allah köməyi olsun ki, biz şəhidlərinin belə qürur və ehtiram göstəririk.